Hər vaxtınız xeyir uşaqlar. Toplu ikinci hissə 2025-ci ildən sualların işlənməsinə davam edirik. Bildiyiniz kimi, deməli, bu mövzunu işləmişdik. Mürəkkəb funksiya, tərs funksiya, bəzi funksiyaların təyin oblasti və qiymətlər çoxluğunun ilk 50 sualı işləmişdik. Bugün isə növbəti partiyanın işlənməsinə davam edirik. 51-ci sual tipində eləmişdim. Burada da 3x belədir da yazaq. Məsələn, y bərabərdir 3x üstə gələk modul x vermişdi. Buradan iki variant mümkün idi. X böyük bərabər 0 olanda modul x-dən özü çıxırdı, olurdu 4x. X kiçik 0 olduqda isə modul x-dən əksi çıxırdı, 2x olurdu. Deməli, müsbət qiymətlərdə 4x-a bərabərdir, o budur. Mənfi qiymətlərdə isə 2x-a, deməli, cavab Y variant eləyir. 52-də funksiyanı deyir, təyin oblastını tapın. Funksiyanın kök altı ifadədir. Fx bərabərdir kök altında x üstə gələk 2, x çıxaq 1 funksiyasının təyin oblastı. Əlbəttə ki, x üstə gələk 2, x çıxaq 1 böyük bərabər 0 olmalıdır. Burada intervallar üsulundan istifadə edirik. Mənfi 2 və biri də almamaq şərti ilə. Yaxşı, mənfi 2-dən kiçik mənfi 3 götürsək, bu mənfi olur. Müsbət 0 götürəndə mənfi, müsbət. Bizə böyük bərabər 0 deməli, x daxil olmalıdır. Mənfi sonsuzluq mənfi 2 alır, biri isə ala bilməz, 1 müsbət sonsuzluq. Elə bir variant. 2, 1 müsbət sonsuzluq Y variantı. 53 həmin tipdədir, özünüz eləyərsiniz. Deməli, keçirik 54-cü suala. Maraqlı bir sualdır. Deyir ki, f3x bərabərdir 7x üstə gələk 2 olarsa, fx funksiyasını tapın. 3x-i bir t ilə işarə edirəm. Onda x bərabərdir t bölək 3 olur və əvəz etməni yerinə yazıram. ft bərabərdir 7 vuraq, x-in əvəzinə t bölək 3 üstə gələk 2. Bu da bərabərdir 3-də 7 t üstə gələk 2. Deməli, ft. Yəni, fx da bərabərdir 3-də 7 x üstə gələk 2. Doğru cavab budur. 3-də 7 x üstə gələk 2 C variantıdır. 55 də həmin tipdədir. Özünüz yaza bilərsiniz. Deməli, 56-ya baxaq, görək. 56-da nə soruşur bizdən? Hansı qiymətində istənilən x üçün təyin olub? Bunu sağda yazmaq lazımdır. Yazaq. Yenə texnika ilə bağlı problem. Yaxşı. Bunu silim icazənizlə. 56 belədir. A ədədinin hansı qiymətində 56-cı sual beləydi. Fx bərabərdir 7x üstə gələk kökün altında 1 çıxağa və x kvadratı üstə gələk ax üstə gələk 1 funksiyası istənilən x üçün təyin olub. İstənilən x təyin olması üçün 1 çıxağa böyük bərabər 0 olmalıdır. Bu 1. Bir də ki, burada diskriminant, yəni sıfıra çevrilən qiymət olmaması üçün diskriminant kiçik 0 olmalı. Diskriminant da bərabərdir. A kvadrat çıxaq 4 eləyir. Deməli, A kvadrat çıxaq 4 də kiçik 0 eləməlidir. Onda alırıq ki, A kiçik bərabərdir 1-dir. Bu isə qollar aşağı mənfi 2, 2 ikisinin arasıdır. Deməli, mənfi sonsuzluq 1 budur, mənfi 2, 2 də budur. İkisinin kəsişməsi olmalıdır. Kəsişdirək də mənfi 2,
1 və 2. Mənfi sonsluq 1-dir. Bura isə mənfi 2, 2-dir. Kəsişmə mənfi 2, 1. Mənfi 2, 1 aralığında. Mənfi 2, 1 aralığı varmı? Yoxsa səhv dedik 56. 9 saat 4 kiçik 0 olmalıdır. Bəli. Anın istənilən qiymətində təyin olunması üçün. 3 hava böyük bərabər 0 düz düşünürük. Biri almaq şərti ilə, biri almaq şərti ilə bir unutmuşam. Mənfi 2, 1 burada odur, B variantı. B variantı. Yaxşı, çox gözəl. Davam eləyək. Deməli, 57-də funksiyanın qiymətlər çoxluğunu tapın. Çox maraqlı və uşaqların həmişə çətinlik çəkdiyi misal tipidir. Mənfi x kvadrat üstə gələk x üstə gələk 2. Qiymətlər çoxluğunu tapın. Deməli, birinci bunun ən böyük qiymətini tapmalıyıq. Mənfi x kvadrat üstə gələk x üstə gələk 2. Deməli, m mənfi b bölü 2-adır. Bu da mənfi b-miz 1-dir. 2-adakı mənfi 2-dir. Elədi 2-də 1. E-ni tapırıq. Mənfi 4-də 1 üstə gələk 2-də 1 üstə gələk 2. Bu da ki 2 tam 4-də 1 eləyir. Onda biz bunu belə yaza bilərik də. Fx bərabərdir. Bunun əvəzinə yaza bilərik. Mənfi x çıxaq 2-də 1-in kvadratı da gələk 2 tam 4-də 1 də 4-də 9 deməkdir. Onda bu kök altında 4-də 9 çıxaq x çıxaq 2-də 1-in kvadratı eləyir. Görürsünüzmü? Ən böyük qiyməti kökün altındakı ifadənin ən böyük qiyməti 9-da 4-dür. Çünki bu qalan hallarda mənfi sonsuzluğa qədər gedə bilər, amma bilirsiniz də burada mənalı edən qiymətlər kökün altında böyük bərabər 0 olmalıdır. Ən kiçik qiyməti 0 olacaq kök altı ifadənin. Ən böyük qiymət kök altı 9-da 4-dür və deməli buradan da 2-də 3 çıxır. Ən böyük qiyməti də bu olmalıdır. 0, 2-də 3. 0, 2-də 3. 2-də 3 də yəqin ki 1, 10-da 5 zad yazdılar. Elə 0-2-də 3 yazdı. Yeni qayda ilə 58-i də tapmaq olar. Baxaq görək 58-də nədir? F x bərabərdir. Kök altında mənfi 2x kvadratı çıxaq 12x üstə gələk 7. Mənfi 2x kvadratı çıxaq daha doğrusu 12x üstə gələk 17. Deməli, m mənfi b bölü 2a-dır. Yəni, mənfi 12 bölək mənfi 4. Dədir mənfi 3. Onda n də bərabərdir mənfi 18. Üstə gələk 36. Üstə gələk 17. Mənfi 3, 9, mənfi 18. 18 ilə 17 də 35 elədi, yoxsa bir də baxaq. 17 deyil, bu 7-dir. 7-dir, yenə bir mexaniki səhv. Bu 7-dir, yəni 25. 25, 17-dir. Onda deməli, mənfi 2x kvadratı çıxaq 12x üstə gələk 7-ni biz belə yaza bilərik. Mənfi 2 vuraq x çıxaq 3-ün, yox, x üstə gələk 3-ün kvadratı üstə gələk 25 kimi və ya belə eləmək olar. Fx bərabərdir kök altında 25 çıxaq 2 vuraq x üstə gələk 3-ün kvadratı. O da burada da deməli ən böyük qiyməti 5-dir. 25-dir kökün altdakı ifadənin ən böyük qiyməti. Əlbəttə ki, bir də 0-dır da kök ən kiçik 0 qiyməti alır. 0, 5, B variantı olur.
Keçək 59-da görək nə deyir. Yazıb ki, bu da maraqlı suala oxşuyur. İlk dəfədir gördüyüm sualdır. 2x bərabərdir 5 vuraq f x kvadratı çıxaq 8 şərtini ödəyən fx funksiyası üçün f 0 çıxaq 2 f4 maraqlıdır. Doğrudan maraqlıdır. Buralar çox maraqlıdır ki, həm sıfırda, e, dö- e, həm sıfırda 4-dür, yoxsa 2-dir bu? Hə, 4 fərqin tap. Baxaq, f0. Yəni x bərabər 0 olanda nə baş verir? X bərabər 0 olanda fikir versin, bu da 0 olur. 5 vuraq f sıfırın kvadratı da 0 edir. Çıxaq 8. Buradan da 4 f0 bərabərdir 8. Deməli f0 bərabərdir 2-dir. Çox maraqlıdır ki, x bərabərdir 2 olanda da burada olur f2 vuraq 2 4-dür. Bərabərdir 5 vuraq f2-nin kvadratı 4-dür. Çıxaq 8 edir. Burada da 4 f4-də bərabərdir 8-ə, f4 də bərabərdir 2 eləyir uşaqlar. Onda maraqlı sualdır. f0 çıxaq 2 f4 də bərabərdir 2 çıxaq 2 vuraq 2, bu da mənfi 2 eləməlidir. Mənfi 2 varmı? Y variantı. Çox gözəl. Keçək 60-cı suala. Fx bərabərdir 3x üstə gələk 2 və jx da bərabərdir. Söhbət sualdan gedir. 2x çıxaq 1 olarsa, 2x çıxaq 1 olarsa, y bərabərdir. F, J2 funksiyasının qiymətini hesablayır. Belə deyək də çox uzatmayaq. J2-ni hesablayaq. J2 bərabər 4 çıxaq 1, yəni 3-dür. Onda F, J2 də, yəni F3 deməkdir. Bu da 3 vuraq 3 üstə gələk 2, yəni 11 edir. 11 varmı? C variantı. Keçirik 61-ci suala. Belə 61-də fx bərabərdir arc kosinus x-dir. Jx bərabərdir 2x üstə gələk 3-dür. Y bərabərdir f, j mənfi 2-nidir, tapın. Bu da nə deməkdir? Fjx nə deməkdir? Yəni Fjx burada f-in əvəzinə arc kosinus, biraz da bunu fərqli yazaq da jx deməkdir. Bu da arc kosinus 2x üstə gələk 3 deməkdir. İndi bizdən nə soruşur? F, j mənfi 2-ni soruşur da, o da bərabərdir arc kosinus 2 vuraq mənfi 2 üstə gələk 3-dür. O da bərabərdir arc kosinus mənfi 1-dir. Arc kosinus mənfi 1-də bu pi-yə bərabərdir uşaqlar. Pi y variantıdır. Keçək 62-ni. 62-də söhbət bu çalışmadan gedir. Yazıb ki, y bərabərdir kök altında. Maraqlıdır. 3 çıxaq x kök altında x çıxaq 3 funksiyasının təyin oblasını tapın. Birincisi, x çıxaq 3 böyük bərabər 0 olmalıdır. Sonra bir də ki,
Bu onsuz da böyük bərabərdir. 3 çıxaq x da böyük bərabərdir 0 olmalıdır. Buradan x böyük bərabər 3'tür, x kiçik bərabər 3'tür. Çünki mənə bir dənə 3 ödəyir burada. 3 C variantı. 63'e baxaq. Söhbət çalışmadan gedir. Y bərabərdir. Kök altında 9 çıxaq x kvadratı. Üstə gələk. Bu köhnə bir sualdır. Bunu bir qədər modernləşdiriblər. X çıxaq 3. Üstə gələk. Kök altında 3 çıxaq x. Funksiyasının təyin olmasına. Birincisi, 9 çıxaq x kvadratı böyük bərabər 0 olmalı. X çıxaq 3 də böyük bərabər 0. X, daha doğrusu 3 çıxaq x da böyük bərabər 0. Birinciyə hələ dəymirəm. X böyük bərabərdir 3, x kiçik bərabərdir 3. Burada da 9 çıxaq x kvadratı böyük bərabər 0. Burada bir dənə x bərabər 3 ödəyir uşaqlar. Niyə 3 ödəyir? Bu ikisini de ödüyor. 3 yazanda da 0'a beraber olur. Deməli, bunda bir dənə həlli 3'ə bərabərdir Y variantı. 64 eyni tipdə də özünüz yaza bilərsiniz. Keçirik 65'ə. Sual bu şəkildədir. Kök altında x çıxaq 2'nin kvadratı və 25 çıxaq x kvadratı şəklindədir. Deməli, sürətdə heç bir problem yoxdur. Məxrəci sadəcə belə də eləmək olar. Məsələn, daha belə deyək, köhlü həll istəyirsinizsə, 25 çıxaq x kvadratı böyük bərabər 0 eləyək də. Burada deməli, bir x bərabər 2 ödəyirmi? Buradan da 25 çıxaq x kvadratı. Əslində bu nəyə belə deyək əsaslanıb yazırlar? Bu böyük 0 olmalıdır. Belə olur da -5, -5, 5 aralığı. -5, 5 aralığı qollar aşağıda bu ödəməlidir. 2 də burada varmı? Var. Vəssalam da. Deməli, x daxildir -5, 5 aralığı. Çünki sürət onsuz da böyük bərabər 0'dır. Bizdə məxrəcin böyüklüyü lazım idi. -5, 5 aralığı da variantını verir uşaqlar. Yaxşı. Maraqlıdır, doğrudan maraqlı suallar var. 66. 66 da 65 ilə eyni tipdə olan sualdır. Deməli, 66'da belədir ki, y bərabərdir. Kök altında x kvadratı 4 çıxaq x kvadratı. X kvadratı onsuz da böyük bərabər 0'dır. Bunu heç qeyd eləməyə dəyməz. 4 çıxaq x kvadratı isə böyük 0 olmalıdır. Qollar aşağıya doğrudur. -2, 2 aralığını verir. O da B variantıdır. Keçirəm 67'yə. Y bərabərdir. X kvadratı bölək 4. Üstə gələk 9 bölək x kvadrat funksiyasının qiymətlər çoxluğunu tapın. Qiymətlər çoxluğunu tapın. İkidə 3'ü çıxarda bilərikmi buradan? X kvadratı bölək 6. Üstə gələk 6 bölək x kvadratı. Belə bir şey alınır. Düzdürmü? 2'də 3'ü çıxardanda qarşılıqlı tərs ədədlər, bilirsiniz ki, müsbət qarşılıqlı tərs ədədlərdə götürmək olar x kvadratı bölək 6 üstə gələk. Və x kvadratı bu böyük bərabərdir 2'dir. Qarşılıqlı tərs ədədlərdir. Bu da böyük bərabərdir. 2'də 3 vuraq 2'dir. Bu da yəni 3'ə bərabər. Onda belə çıxır ki, qiymətlər oblasti 3 müsbət sonsuzluq edir. Bu isə D variantıdır. Həmin tipdədir. 68 də həmin tipdədir. 68'də görək nəyə çıxartmaq olar? Y bərabərdir. X kvadratı bölək 9. Üstə gələk 1 bölək 4 x kvadratı. Nəyə çıxartmaq olar?
36'ını çıxartmaq olarmı? Bir yoxlayaq. 36'ını çıxardanda yox, 36 olmur. 36 olmur. 36'ya vursaq daha böyüyə də dalınır. Bir dəqiqə fikirləşək uşaqlar. Buradan nə çıxartmaq olar? 12'ni çıxartmaq olarmı? Baxaq. 10 və yaxud da 12'də biri çıxartmaq olarmı? 2'də biri çıxardanda x kvadratı bölək 2, 3 çıxardaq, 12'ni çıxardaq, bizi deyək. 3'ünə qoyun da ortaq məxrəcə gətirək, görək nə olur. Belə də 1 bölək 4x kvadrat, o da bərabərdir. 36x kvadratı, bunu buranda 4x üstü 4 üstə gələk 9, düzdür? 9 da buranın 4, 9. Sen 9'da biri çıxartmaq olurmu? 9'da biri çıxardanda nə olacaq? Yox, 4x üstü 4 üstə gələk 9 bölək 4x kvadrat. Bu da gene düz gəlmir. Yaxşı, 12'ni çıxarsaq, onda 3'də 4, 3'də 4 gene olmur. 6'nı çıxarsaq və bəlkə 6 düz gəlir. Hə, deyəsən 6'dır. 6'nı çıxartmaq lazımdır şu an. Daha doğrusu 6'da 1. Bir də yoxlayaq. Deməli, 6'da 1'i çıxartsam, onda nə olacaq burada? 3'də 2x kvadratı düz gəlir. Üstə gələk. 3 bölək 2x kvadrat. Hə, indi tapdıq. Indi tapdıq. Bu da böyük bərabərdir. Böyük bərabərdir. Görürsünüz, qarşılıqlı sadə, indi qarşılıqlı tərs edilərdi. 2'dən böyük bərabərdir. 6 böyük vuraq 2'dən böyük bərabərdir. Bu da bərabərdir 3'də 1 eləyir. 3'də 1 deməli 3'də 1 müsbət sonsuzluq olur. Və bir qədər çox vaxtımız getdi buna. C variantıdır. 69'a baxaq. Deməli, deyir ki, M -2 5 nöqtəsindən keçən y bərabərdir. Kök altında x kvadrat üstə gələk mx üstə gələk 17 funksiyasının qiymətlər çoxluğunu tapın. Deməli, 5 bərabərdir. Kök altında x kvadratı çıxaq 2. Yox, daha doğrusu x kvadratı yox. 4 çıxaq 2 m üstə gələk 17. Bu da nə deməkdir? 25 bərabərdir. 4, 17, 21 çıxaq 2m. Onda 22m bərabərdir. 2m bərabər 21 çıxaq 25. 2m -4. M-dəki -2 verir. Onda funksiya y bərabərdir. Kök altında x kvadrat çıxaq 2x. 2x üstə gələk 17 eləyir. Bu da bərabərdir. Kök altında x çıxaq 1'in kvadratı üstə gələk 16. Qiymətlər çoxluğunu soruşur, yoxsa? Hə, qiymətlər çoxluğu. Deməli, bu isə x çıxaq 1'in kvadratı üstə gələk 16, böyük bərabərdir 16. Bu isə böyük bərabər 4 edir. Deməli, qiymətlər olası 4 müsbət sonsuzluqdur. 4 müsbət sonsuzluq C variantıdır. Yəni, kök altı ifadənin ən kiçik qiyməti 16'dır və sonra sonsuza qədər böyük, kök də ona uyğun olaraq
70'i siz özünüz həmin tipdədir. Axtarıb yaza bilərsiniz. Amma buyurun. Maraqlıdır, görək. Hə, deməli, 71-də sınıq xətlərlə fx funksiyasının qrafiki, bütöv xətlə isə gx funksiyasının qrafiki verilmişdir. Hər iki funksiya 3-5 parçasında təyin edilmiş və kəsilməz funksiyadırsa, verilmiş parçada fx böyük gx bərabərsizliyinin tam həllərinin cəmini tapın. Fx deməli sınıq xətlə fx-dir. Deməli x daxildir, -3 böyük olanda -1,5 birləşmə bir də 2 görürsünüz fx daha böyüyədir. Alır 5. Deyir ki, bərabərsin tam həllərin cəmini tapın. Tapaq da -3 üstə gələk -2 üstə gələk 3 üstə gələk 4 üstə gələk 5. Bu getdi 7. Varmı 7? B variantıdır. Görürsünüz böyük olan hissə bir buradır. Bir də ki, buradan bir yanadır. Yaxşı. 72-yə baxaq. Görək. 72-də nə soruşur? Eyni tipdə çalışmadır. Bunu özümüz yazın uşaqlar. Keçirik 73-ə. Yazıb ki, 73-də f x bərabər kökəndə 1 çıxar x olarsa, f fx y bərabərdir f fx mürəkkəb funksiyanı. F fx nə deməkdir? Y bərabərdir kök altında 1 çıxar fx deməkdir. Bu da bərabər kök altında 1 çıxar, kökdə 1 çıxar x edir. Bunun təyin oblastı birinci lap kiçik kökdən başlayıb 1 çıxar x böyük bərabər 0'dır. Bir də 1 çıxar kök altında çıxar x böyük bərabər 0. Bax bu sistemin həlli. Birincidən x kiçik bərabərdir 1'dir. Buradan isə kök altında 1 çıxar x kiçik bərabərdir 1'dir. Kvadrata yüksəldəndə 1 çıxar x 0'dan böyük olmalıdır və 1'dən də kiçik olmalıdır. 1'dən x kiçik bərabərdir 1'i unutmayaq. Hə. Deməli onda nə olur? -1 kiçik bərabərdir x çıxaq 1 kiçik bərabər 0'dır. 1 yerində 0 kiçik bərabərdir x kiçik bərabərdir 1. Bu isə 1'dən kiçik bərabər birincisi. X kiçik bərabərdir. 1-2'sin kəsişməsi 0-1 parçasını verir. 0-1 parçası C variantıdır. 74'də baxaq. Qrafiki olan düz xətt absurd müsbət istiqaməti ilə 135 əmələ gətirib. Oradan toxunda 0,6 nöqtəsində. Fx funksiyasının tərs funksiyası gx olarsa gf2-ni tapın. Baxaq birinci hələ 135 deməli 74'də tangens alfa bərabərdir k-dır bilirsiniz. Tangens 135 dərəcə k-dırsa buradan alınır ki k bərabərdir -1. Yəni y bərabərdir -x üstə gələk. B-ni də göstərən 6'dır. 6. Bu 1. Bu fx oldu. F x bərabərdir -x üstə gələk 6 və yaxud da ki 6 çıxar x. Düzdürmü? Deyir ki bunun tərsi də j olarsa fx'in tərsi. Yəni tərsi də elə özü olur da. Y bərabərdir 6 çıxar x. Onda x də bərabərdir 6 çıxar y-dir. Fj2 ilə 2'nin özü eləyirdi. Bax bu da jx da bərabərdir 6 çıxar x-dir. Onda nə olur? F
Qoy hər ehtimala baxaq. J2-ni tapaq. J2 yəni F4 deməkdir. F4-dəki 2-yə bərabərdir. FJ2 ilə ters funksiyadırsa, FJ2 ilə 2-nin özünə bərabərdir. Çaşdırıcı bir sualdır. Biraz diqqətli olmaq lazımdır. 75'e baxaq. 75'də nədir? Deməli, y bərabərdir fx funksiyasının təyin oblasti. Deməli, df neçədir? Mənfi 2, 6'dır. Jx-inki isə dj-də bərabərdir. Mənfi 5, 3'dür. Yazır ki, y bərabərdir fx üstə gələk jx funksiyaların təyin oblasının daxilin tam ədədlərin cəminin ikisinin təyin oblasıdır. Bunların kəsişməsi olmalıdır. X bərabərdir. Mənfi 2, 6 kəsişmə mənfi 5, 3 suda alır. Mənfi 5, mənfi 2, 3, 6. Deməli, mənfi 5, 3 budur. Mənfi 2, 6 deməli, x bərabərdir. Mənfi 2, 3'dür. Bu ədədlərin cəmi mənfi 2-dən 2-yə qədər. Bu 0 eləyir 3'dür. Cəm. Eləcə də 76 da həmin tipdədir. Keçək 77-yə. 77-də. Funksiyalardan hansı həmin aralıqda deyir ki, AB aralığına təyin olmuş qrafik verilmiş fx funksiyalarının hansının həmin aralıqda tərsi yoxdur. 2'nin tərsi yoxdur. Çünki tərs funksiya haqqında teoremə görə aralıqda tərsi olan funksiya yalnız monoton funksiyaların həmin aralıqda tərsi var. Məsələn, müəyyən bir AB aralığında artan fx funksiyasının tərsi var, tərsi də artandır. Azalan fx funksiyasının tərsi var, tərsi də azalandır. Birincidə görürsünüz, artandır. Deməli, tərsi var. Burada da azalan tərsi var. Burada artmadan azalmaya keçdiyi üçün tərsi yoxdur. 78'ə baxaq. Deməli, 78 belədir. Fx bərabərdir 3x kvadratı. Jx da bərabərdir 4x çıxaq 1 olarsa f2'ni tapın. Da çox uzatmıram. F2 belə daha sadə tapılır. F2 12 deməkdir. Onda bu da J'dəki 4 vuraq 12 çıxaq 1'dir. Çünki F2'ni elə bil J12'ni tapırıq da. 4 vuraq 12 48 47 eləməlisiniz. Hesablama səhv eləmədimsə ən azından yolu düz dedim. Burada da həmin şeydir. Gəlin bunda biraz fərqli üsulla tapaq 79'u. Sən 79'da fx bərabərdir 2x kubu və jx bərabərdir 2x üstə gələk 1'dir. F2'ni soruşur. Bunu biraz fərqli yolla tapacağım. Fx'i tapıb belə eləyəcəm. Bu da nə deməkdir? 2 vuraq fx üstə gələk 1 deməkdir. Yəni 2 vuraq 2x kubu üstə gələk 1. Bu da 4x kubu üstə gələk 1. Daha doğrusu jf2 nəyə bərabərdir? Heç nə 4 vuraq 2'nin kubu üstə gələk 1. 8, 4, 33 də belə. Yaxşı. 80-ci sual. 80 belədir. Deyir ki, fx bərabərdir 5,6 bölək x kvadrat üstə gələk x üstə gələk 2 funksiyasının ən böyük qiyməti. Ən böyük qiymətini x kvadrat üstə gələk x üstə gələk 2'nin ən kiçik qiymətində alır. Baxaq görək bu
ən kiçik qiymət neçədir? Birincisi m-i tapıram. Mənfi b bölək 2a-dır. Bu da mənfi 1 bölək 2. Onda n də bərabərdir. 4'də 1 çıxar 2'də 1 üstə gələk 2 deməkdir. Bu da bərabərdir. 1 tam %75 eləməli səhvimizdə 2 çıxaq 4'də 1, bu da 4'də 8, 4'də 7. 4'də 7'dir. Bunun ən kiçik qiyməti. Onda deməli bu kiçik bərabərdir. 5 tam onda 6 bölək 4'də 7'dən. Onda buradan nə alınır? Alınır ki, bərabərdir. Bu da 5 tam onda 6 vuraq 7'də 4. 5 tam onda 6, 7'ye gedəndə 0 onda 8 qalır. Bu da 3 tam onda 2'dir. Deməli, bunun ən böyük qiyməti 3 tam onda 2'dir. Yaxşı, o birisini də eləyək. 81. Burada da nədir? Bu da eyni tipdə çalışmadır. Fx bərabərdir 6 tam onda 3 x kvadrat çıxaq x üstə gələk 2. Ən böyük qiymətini soruşur. Ən böyük məxrəcin ən kiçik qiymətini tapmalıyıq. X kvadrat çıxaq x üstə gələk 2. Bilirsiniz ki, bunun da ən kiçik qiyməti m, n-lə tapılır. N-dir, yəni daha doğrusu. Mənim üçün belə hesablamaq daha rahat olduğu üçün birinci m-i tapıram 2a mənfi b, yəni mənfi 1 bölək 2, bu da 2'də 1'dir. E-ni də yerinə yazıram. 4'də 1 çıxaq 2'də 1 üstə gələk. Deməli 2'dir, bu da 4'də 7 eləyir deyəsən. Onda bu kiçik bərabərdir. Məxrəcin ən kiçik qiymətini də bu özünün ən böyük qiymətini alacaq. Kiçik bərabərdir 6,3 bölək 4'də 7. Bu da bərabərdir 6,3 vuraq 7'də 4. Bu da 0,9 eləyir, vuraq 4. 3 tam onda 6 da belə. Deməli, ən böyük qiymət 3 tam onda 6'dır. 82'yə baxırıq. Funksiyanın ən böyük qiyməti. Əlbəttə ki, məxrəcin ən kiçik qiymətində olacaq. 82 bu y bərabərdir 20 bölək modul x çıxaq 3 üstə gələk 5. Bu kiçik bərabərdir. Məxrəcin ən kiçik qiyməti 5'dir. 20 bölək 5, bu da 4 eləyir. Deməli, bunun ən böyük qiyməti 4'dür. 4'dür. Eləcə də bunun ən böyük qiyməti də 5'dir, həmin tipdədir. Yaxşı, davam edək. 84. 84'də görək vəziyyət nə yerdədir. B-nin hansı müsbət qiymətində, yəni B böyük 0 olanda fx bərabərdir 2x üstə gələk b və gx bərabərdir bx plus 6 funksiyaları üçün f gx bərabərdir gfx olur. Çox maraqlıdır. Birinci f gx-a baxaq. F gx deməli 2 vuraq bx plus 6 üstə gələk b deməkdir. Bu da bərabərdir. Dəqiqə bunu çəkim bir yana. Bu da bərabərdir 2bx üstə gələk 12 plus b. Bu f gx olur. Bəs gfx bərabərdir gfx-dəki b vuraq 2x plus b üstə gələk 6'dır. Bu da bərabərdir 2bx üstə gələk b kvadrat üstə gələk 6. İndi bunlar bir-birinə bərabər olmalıdır. Deməli 2bx üstə gələk b kvadrat üstə gələk 6 bərabər olmalıdır. 2bx üstə gələk 12 üstə gələk b. 2bx-lar islah olur. B kvadratı çıxaq b çıxaq 6 bərabər 0 olur. B1 3'dür. B2 isə viyyətə görə mənfi 2'dir. Müsbət qiymət soruşur. Deməli, B bərabərdir 3 olanda olmalıdır. B-nin müsbət qiymətində. Uşaqlar,
Maraqlıdır. Bunlar da 85 də həmin tipdədir. Özünüz yaza bilərsiniz. 86-ya baxaq. Deməli, qrafik verilmiş fx funksiyasının tərs funksiyası olan gx funksiyası üçün g g k çıxaq 2 bərabər 0 olarsa k-nı tapın. Çox maraqlıdır ki, bunu deməli onda belə olmalıdır. Çünki qrafiki birinci, üçüncü rüblərin həm bölənlərin nəzinə çevrilir. Burada bu 3'dür. Burada da 7'dir. Və belə bir şey alınır. Bax, bu J'nin tərsidir. K çıxaq 3 bərabərdir 0-sa, deməli K çıxaq 3 bərabər 7-dir. Çünki 0-a çevrildiyi qiymət 7-dir. Baxın uşaqlar, onda K bərabərdir 10 eləyir. Burada yox, K çıxaq 2 bərabərdir 7. K çıxaq 2 7-dir, onda 9 eləyir. K bərabərdir 9. Eləcə də burada tərsinə çevirəndə birinci, üçüncü rüblərin həm bölənlərini nəzərə bura 5'dir, burada 2'dir. Belə bir qrafik alınır. Bu da x-dir, bura y-dir. Onda deməli deyir ki, jk çıxaq 3, jk çıxaq 3 bərabər 0, yəni funksiyanın 0'ını soruşur. Bu isə k çıxaq 3 bərabər 5'dir, k bərabər 8 eləyir. Cavab 8'dir. Yaxşı, 88'ə baxaq. Bakıdan deməli, digər ölkələrin müxtəlif şəhərlərinə gedən daha doğrusu, avtobuslarda qiymət cədvəli tam bilet, uşaq bileti, bagaj haqqı üçün müəyyən olunan funksiyalı asıllıq təyin edilir. Uşaq biletinin qiyməti tam biletdən asıllığı fx 2-1 şəklindədir. Deməli, birincisi, yox, daha doğrusu 88 uşaq bileti. Asılı uşaq biletinin tam biletdən asılı. Tam bilet onda belə çıxır ki, x-dir. Uşaq bileti isə f x bərabərdir 2-1 x-dir. Bagaj haqqı isə uşaq biletindən gx bərabərdir 5-1 x şəklindədir. Uşaq bileti. Yəni bu nə deməkdir? 5-1 vuraq fx şəklində də. Gümanım bunu nəzərdə tutur. Bu da 5-1 vuraq 2-1 x-dir. Bu da x bölək 10'dur. Yaxşı, bagaj haqqı 10 manat olarsa 10 manat. Bakı İstanbul üzrə. Tam biletin qiyməti tam bilet 100 olurdu. Ümid eləyək ki, düz başa düşdük fikri. Çünki bax, bu x tam biletdir. Uşaq bileti bagaj haqqı üçün müəyyən olan funksiyonal aşırılıq şəklində. Uşaq biletin qiyməti tam biletdən asılığı 2-1 x-dir. Bəli, düz fikirləşmişik. Bagaj haqqı da uşaq biletindən 5-1 x şəklindədir. Yəni mürəkkəb funksiyadır. Onda belə çıxır ki, tam biletdən asıllığı bagajınki x bölək 10'dur. Gümanım burada 100'dür cavab. 89 da buna oxşardı. Özünüz bunu düşünüb tapa bilərsiniz. Keçək növbəti səhvəyə. Deməli 90'da. 90'da vəziyyət nə yerdədir? fx funksiyası, gx funksiyası, fx funksiyasının tərs funksiyası olarsa, gx f'in tərsi olarsa, bu da f'dir. F 0.
Yaxşı, onda J'nin qrafiki belə olacaq da. Arada belə bir şeydi. Bura 3'tü. Burada mənfi 3'tü. Bax, bu formada bu Jx-dir. Çünki birinci, üçüncü bölən bölənlərinə nəzərən belə olur. İndi bu nə soruşur bizdən? Bu deyir ki, F0. F0 üstə gələk J0 üstə gələk J5. Eləmi? F0'ımız nədir? F0'ımız 3'tür. Üstə gələk. J0'ımız da yox. F0'ımız 3'tür. J0'ımız mənfi 3'tür. Üstə gələk. J5'imiz. J5'imiz də 4'tür. Cavab 4 eləməlidir. Biraz dolaşıq bir şeydir. Amma düşünürəm ki, cavab doğrudur. F1'i hesablayın 91'də. Bu da doğrudan maraqlı köhnədən olan suallardandır. Ya. Hızlı hesab edin. Deməli, fx bərabərdir. X üstə gələ 1. Vuraq fx çıxaq 1. Üstə gələk 1 olduğunu bilər. F1'i hesablayın. Birinci f mənfi 1'i hesablayıram. Bu mənfi 1 üstə gələk 1 vuraq f mənfi 1 çıxaq 1 üstə gələk 1 eləyir. Bu isə 0 vuraq f mənfi 2 üstə gələk 1, yəni 1 eləyir. Sonra f0'ı hesablayıram. Bu f0'dakı 1 f mənfi 1 üstə gələk 1 deməkdir. Bu da 1 üstə gələk 1'dir. Çox gözəl, yəni 2'dir. F1'i hesablayanda, burada düsturda yerinə yazanda 1 üstə gələk 1 vuraq f1 çıxaq 1 üstə gələk 1 deməkdir. Bu da 2 vuraq f0 üstə gələk 1. Bu isə 2 vuraq 2 üstə gələk 1 5 eləyir. Deməli, burada doğru cavab 5'dir. Qoy sağ tərəfi təmizləyim. Yaxşı, 92 də bu tipdədir. 92 deyir ki, fx bərabərdir. X kvadratı vuraq f x çıxaq 1 üstə gələk 1 funksiyası üçün f2'ni hesablayın. Birincisi f0'ı hesablayıram. 0 vuraq f mənfi 1 üstə gələk 1 eləyir. Bu da 1'dir. f1'i hesablayıram. 1 vuraq f 1'dən 1 çıxanda 0 üstə gələk 1 eləyir. f0'da 1 üstə gələk 1 2 elədi. f2'ni hesablayıram. 4 vuraq f 2'dən 1 çıxırıq üstə gələk 1. Bu da 4 vuraq f1 üstə gələk 1. Bu da 4 vuraq 2 üstə gələk 1 9 eləyir. Burada da doğru cavab 9'dur. Yaxşı. Təmizləyək buranı. 93'e keçək. Deyir ki, x dəyişəninin fx bərabərdir kök altında x kvadrat üstə gələk x üstə gələk 12 bölək x kvadrat çıxaq 16 funksiyasının təyin oblasına daxil olmayan ən böyük ən kiçik tam qiymətlərin cəmini tapın. Təyin oblasına daxil olmayan o demək ki, x kvadrat üstə gələk x üstə gələk 12 bölək x kvadrat çıxaq 16 kiçik 0 olmalıdır da. Bu da bu həmişə müsbətdir. Kiçik 0 olması üçün də
-4, 4 eləyir məxrəc. Bunun diskriminantı kiçik sıfırdır, yəni həmişə müsbət. -4, 4 deyir daxil olmayan ən böyük ən kiçik qiymətlərin cəmi -3 üstəgələ 3, bu da 0 eləyir. Düşünürəm ki, o 0-dır. 94-dən ətərdir. Burada da 94-də də həmin tipdədir. X kvadrat çıxaq 9 bölək x kvadrat çıxaq x üstə gələk 1. Bunda diskriminantı mənfidir və A da müsbətdir. Həmişə müsbət qiymət alır. Kiçik 0 olması üçün də x kvadrat çıxaq 9 kiçik 0 olmalıdır. Bu da -3. 3 aralı -2 üstə gələk 2, bu da 0 edir. Məncə bu da 0-dır. Yaxşı, 95-ə baxaq. Y bərabərdir. Kök altında x kvadrat üstə gələk 4a çıxaq a kvadrat üstə gələk 12. Funksiyasının təyin olmasının mənfi müsbət sonsuzluğu olması üçün a-nın mümkün qiymətləri müsbət sonsuzluğu üçün bu böyük bərabər 0 olmalıdır. X kvadrat onsuz da böyük bərabər 0-dır, yəni mənfi qiymət almamalıdır. Bu da 4a çıxaq a kvadrat üstə gələk 12 böyükdür bərabərdir 0. Mənfi 1-ə vururam a kvadrat çıxaq 4a çıxaq 12 kiçik bərabər 0. Köklər -2 və 6-dır. Bu isə deməli a daxildir -2 6 parçasını verir. Nə deyir uşaqlar? Deyir ki a-nın mümkün tam qiyməti -2-dən 2-yə qədər 0-dır. Qalır 3 üstə gələk 4 üstə gələk 5 üstə gələk 6 18 eləməlidir. Düşünürəm ki 18. 95 də həmin tipdədir, özünüz yaza bilərsiniz. Yaxşı. 90 96 daha doğrusu. 97-yə baxaq. 97-də belə deyir. Y bərabərdir. Kök altında 7x çıxaq x kvadratı çıxaq 10 funksiyasının üçün təyin olasına götürmüş x-lar üçün. Hə, baxaq birinci təyin olasına görə 7x çıxaq x kvadrat çıxaq 10 böyük bərabər 0. -1-ə vuranda x kvadrat çıxaq 7x üstə gələk 10 kiçik bərabər 0. Qollar yuxarı 2 və 5-dir. Deməli, 2 kiçik bərabərdir, x kiçik bərabərdir 5 ödənir. Təyin olasıdır budur. Buradan götürən x-lar üçün modul x çıxaq 5 üstə gələk 2,1 üstə gələk 2x çıxaq modul x çıxaq 2 bərabər. X çıxaq 5 bu mənfi olduğu üçün 5 çıxaq x-a çevriləcək. 2 ilə 5-in arasında, 2 ilə 5-in arasında bu müsbətdir. Ona görə üstə gələk 2,1 üstə gələk 2x. Bu isə müsbət ədəddir. Çıxaq x üstə gələk 2 də bu eləyir. X-lar gedir. Qalır nə? 7, 9,1. Düşünürəm ki, bunun cavabı 9,1-dir. 98 həmin tipdədir. Özünüz bunu yaza bilərsiniz. 99-a baxırıq. 99-da da deyir ki, 99 y bərabərdir. Kök altında x kvadrat çıxaq x üstə gələk 15. Funksiyasının qiymətlər çoxluğuna daxilin ən kiçik tam ədəd tapın. Qiymətlər çoxluğuna x kvadrat çıxaq x üstə gələk 15-in emini tapıram -1 bölək 2, yəni 2-də 1-dir, n də bərabərdir. 4-də 1 çıxaq 2-də 1 üstə gələk 15. Bu da bərabərdir. 15 çıxaq 4-də 1, bu isə 14,4-də 3 deməkdir. Yəni 4-ə vuranda 56, 59, 4-də 59. Yəni belə yazmaq olar da.
Kök altında x çıxaq 2-də 1-in kvadratı üstə gələk 14 tam 4-də 3 kimi. Bu da böyük bərabər deməkdir. Böyük bərabər qiymətlər çoxluğu. Kök altında 14 tam 4'te 3 müsbət sonsuzluq. 14 tam 4'te 3'e daxil olan da kök altda tam kvadrat 2 dənə ədədin arasında yerləşir. 9 ilə 16'nın bu deməli 4 alır, yəni kiçik qiymət. Çünki bu aralığa daxil olan 4 var. Yaxşı. Baxaq görək. Burada nə deyir? 100-cü sual, maraqlı sualdır. Fx funksiyasının grafiki verilmiştir 100'də. Deyir ki, f 2 çıxaq 5x kvadratı bərabərdir 0 tənliyinin neçə müxtəlif həqiqi kökü var. Bu f'in sıfıra bərabər olması funksiyanın sıfırlarıdır. Bu demək ki, bir mənfi 3'də bir də 2'də sıfır alır. Yəni 2 çıxaq 5x kvadratı bərabərdir mənfi 3 ola bilər. Bir də 2 çıxaq 5x kvadratı bərabərdir 2 ola bilər. Buradan 5x kvadratı bərabərdir 5x kvadratı bərabər 1x 1 bərabərdir mənfi 1 2 müsbət 1. Buradan da 5x kvadratı 0'dır x bərabər 0. 3 kök olur. 101 həmin tipdədir. 101 öz öhdənizə buraxıram. Keçək 102'yə. Deməli 102'də deyir ki, qiymətlər çoxluğuna daxil olan ən böyük tam ədəd tapın. 102'dir. Y bərabərdir. Kök altında 6 üstə gələ x çıxaq x kvadratı. Əvvəlcə bunu tapaq da 6 çıxaq üstə gələ x çıxaq x kvadratı. M-ni və n-ni tapıram bunu. Mənfi x kvadrat üstə gələ x üstə gələ 6 kimi yazmaq olar. M bərabərdir mənfi 2-adır, yəni mənfi 1 bölək mənfi 2, yəni 2'də 1. Onda m bərabər olur. Mənfi 4'də 1 üstə gələ 2'də 1 üstə gələ 6. Bu da 6 tam 4'də 1 deməkdir. Yəni 6 tam %25. Onda funksiyanı belə yazmaq olar. 6 tam %25 çıxaq x çıxaq 2'də 1'in kvadratı kimi. Bunun da ən böyük qiyməti deməli, daha doğrusu belədir, kiçik bərabərdir 2.5'dir. Yəni qiymətlər oblast 0,2,5'dir. 0,2,5. Ən böyük tam ədəd də 2'dir. Bunun cavabı 2 olmalıdır. 103'ə baxaq. Görək 103'də nə tələb olunur. Deyir ki, f 3x çıxaq 1 bərabərdir 2x üstə gələk 7 və j 2x çıxaq 3 bərabərdir 3x çıxaq 1 olarsa f j 5 qiymətini tapın. Belə dayan görək. f j 5. Əslində 3x çıxaq 1 qoy baxaq görək. J 5 olması üçün 2x çıxaq 3 bərabərdir 5 olmalıdır. 2x bərabərdir 8, x bərabər 4 olur. Deməli burada x bərabərdir 4 olanda. Elə mi deyirəm? F J 5. X bərabər 4'ü tapırıq da. J 5 bərabərdir. J5 x 4 olanda olur. 3 vuraq 4 çıxaq 1 11 edir. Bu da elə f j
5 də FG5 də elə x 4 olanda tapılır da x 4 olanda da 4 olanda 2x çıxar 3 olur da yox x daha doğrusu J neçə elədi? J5 11'dir. J5 11'dir. Bir dəqiqə çaşdım qaldım. Bu daha dolaşıq bir yolla getmək istəmirəm. İstəyirəm biraz daha sadə yolla gedək. Bunun 5 olması üçün x 4 olmalı. X 4 olanda deməli J5 11 eləyir. 11. X 4'ə bax da bu elə əslində nə demək? Bu əslində x 4 deməkdir. 4 ise 8 üstə gələk 7. Məncə 15 eləməlidir. Bu səhv eləmədimsə. 5 olmaq üçün x 4. 4 olanda da 2 vuraq 4 üstə gələk 7. 15 eləməlidir səhv eləmirəmsə. İndi bilmirəm doğrudur, doğru deyil. Yaxşı. 104'ə baxaq. 104 də həmin tipdədir uşaqlar. FG8. Yox, bu biraz fərqlidir. 104. Çox maraqlıdır ki, mürəkkəb funksiya bu dəfə daha çox yer ayırıblar. Fx bərabərdir. 3x çıxaq 11'dir. J 3x üstə gələk 2. 2x üstə gələk 5 deməkdir. Bunu J, F, J8'i tapın deyir. F, J8'i. J8 olması üçün 3x üstə gələk 2 bərabər 8 olmalıdır. Onda 3x bərabərdir 6 olur, x bərabərdir 2 olur. Yəni x bərabərdir 2 də tapmaq lazımdır da. FG nə deməkdir? FG8. Daha dolaşıq bir üsul, daha qayda qanunla, yəni belə eləməliyik. 3x də gələk 2 bərabərdir bir t ilə işarə eləyirik. Onda bu da çox uzun yol gedir, istəmirəm elə eləyəm. X-in 2-yə bərabər olan qiymətində. Ondan olur. X bərabərdir 2 olanda J8 belədirmi? Bərabər olur. 2 vuraq 8 üstə gələk 5. Bu da 21 edir. Onda FG8 bərabərdir. 3 vuraq J8'imiz 21 daxil. 21 çıxaq 11. Bu da bərabərdir. 11 idi mi? Hə. Bu da 63 çıxaq 11. Bu isə eləyir 52. Düşünürəm ki, bu 52 eləməlidir. Biraz yəni yorğunluq da var. Ola bilsin ki, nəyəsə diqqətdən qaçırdarıq. Müzakirə eləyərik başqa vaxt. Dərsdə canlı müzakirə eləyərik. Hardasa bir şübhəniz olsa. 105'ə baxaq. Deyir ki, təyin olunmuş fx funksiyası üçün neçə tam qiymətində fx bölə x böyük sıfırdır. Yəni, ya hər ikisi mənfi olmalı, ya hər ikisi çox maraqlı sualdır. Mənfi 6, 7 də təyin olma. Neçə tam qiymətə bax. Burada deyil. Mənfi 2, 0 məsələn. Mənfi 2, 0'dır. Çünki həm x mənfidir, həm y mənfidir. Birləşmə super suallar var. Çox xoşuma gəldi. 5, 7. 5, 7. Bax, fikir verirsiniz, bu hissədir. Həm x-i mənfi, həm y-i mənfi olmalı. Yəni, həm fx mənfi qiymət almalıdır, həm x. Bir də ki, bu hissədir. Həm x böyük olmalıdır 0-dan, həm y böyük olmalıdır 0-dan. Deməli, bu da neçə tam qiymətində? Mənfi 1'dir uşaqlar. Sonra bir də 6'dır. Yəni, bir də 7'dir. 7 də buraydı. 3'dür cavab. Uyğunlaşmaya baxaq. Deməli, sonuncu sualımız. Uyğunluğu müəyyən edin. Təyin oblastı bu 1, 2, 3. Düşünürəm ki, şifahi cavab verə bilərik. Bu 3'ə aiddir. A bəndi.
Sıfır müsbət sonsuzluq təyin oblastıdır. Bu 1-ə aiddir. C variantı. Ən kiçik qiyməti 3-dür. Bu da 1-ə aiddir uşaqlar. Deməli, A-nı unutmuşuq. Ən böyük qiyməti 5-dir. Bircə dəqiqə elə bil nəyəsə variantların yerini səhv elədim. Birinciyə baxmadım. Ən böyük qiyməti 5-dir. Bu 2-yə aiddir. A variantı. B variantı təkcə 3-dür. Yəni B-ni 3-ə götürürük. Sıfır müsbət sonsuzluq 1-ə aiddir. C. Ən kiçik qiyməti 3-dür. O da 1-ə aiddir. D. Və bir müsbət sonsuzluğun qiymətlər təyin oblastıdır. Bu Y2-yə aiddir. Keçək 107-yə 1, 2, 3. Təyin oblasti 2 müsbət sonsuzluqdur. Birinciyə aiddir. Yox, ikinciyə aiddir bu A variantı. Deməli, A variantı 2-yə aiddir. B variantı 1-ə aiddir. B variantı. Sıfır müsbət sonsuzluq C variantında nədir? Deyir ki, y bərabərdir. 2 müsbət sonsuzluq təyin oblasti. Bəli. C bu da 2-yə aiddir. Sonra 2 müsbət sonsuzluq almamaq şərti ilə D1 1-ə aiddir. Və sıfırı almır müsbət sonsuzluq. Sıfır almır. Bu Y-də 3-ə aiddir. Özgə can sağlıq. 108 sonuncu sualımızdır. Baxaq görək 108-də nə var uşaqlar? Çox maraqlı suallar var idi burada. Baxaq, fx bərabərdir. Arc sinus x və gx da bərabərdir. 2x çıxaq 5 olarsa, y bərabərdir f J2-ni tapın. Bayaq var idi bu tipdə bir sual. F Gx nə demək? Y bərabərdir F Gx bərabərdir. Arc sinus Gx deməkdir. Bu da bərabərdir. Arc sinus 2x çıxaq 5 deməkdir. Deməli onda F G2 də bərabərdir. Arc sinus 2 vuraq 2 çıxaq 5. O da bərabərdir. Arc sinus mənfi 1 eləyir. Bu isə mənfi pi bölə 2-dir. Doğru cavab mənfi pi böl 2 eləməlidir. Bu bölməni də belə başa çatdırdıq. Sağ olun uşaqlar. Növbəti bölmələrdə görüşürük.